Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Bu dəfə də istəyirəm Ramazan ayında düzgün qidalanma haqqında sizə video paylaşım. Çünki bizim əksərimiz düzgün qidalanma deyirik, amma istəyirik, amma heç birimiz düzgün qidalanmaya, heç birimiz deyəndə əksərimiz düzgün qidalanmaya riayət etmirik. Ramazan ayında düzgün qidalanma nə deməkdir? Məsələn, iftar süfrələri və yaxud da səhər imsaka duranda biz bol nemətlər, filan, atma qarışıq yeməklər yeyəriksə, əlbəttə biz elə düşünürük ki, bir çox yedik, bol yedik, qarışdırdıq aləmi, hər bir şeydən daddıq və bu bizi tox tutacaq. Xeyr, elə deyil. Siz nə qədər çox yersinizsə, bir o qədər 2-3 saatdan sonra, maksimum 4 saatdan sonra orqanizm həmin qidalardan həzm olunduqdan sonra mütləq sizin bağırsaqlarınız, ümumiyyətlə sizin orqanizma sizdən yemək tələb edəcək. Ümumiyyətlə, Ramazan ayında adətən daim ət, çörək, şokolad filan ağır yeməklər yiyən adamlar üçün oruç tutmaq çox çətin olur. Amma bu ayda, əvvəlki aylarda diyet saxlayanlar, ümumiyyətlə, hər şeyi qənaətlə yiyə bilən adamlar, sağlamlığının daha çox, daha doğrusu, peşində olan insanlar bu aylarda çox rahatlıqla qidalanır və çox rahatlıqla dözümlü olurlar. Dostlar, ümumiyyətlə, əslində bu ay orqanizmin nəfəs alma ayıdır. Bu ayda qaraciyərin, mədəaltı vəzin, mədənin rahat nəfəs alma ayıdır. Yəni, normal funksiyada normal işləməsi ayıdır. Ancaq biz onu ya axşam, ya da səhər ağır-ağır qidalarla yiyərək, qorxuruq ki, acarıq, gec acaq deyə qaçışdırırıq onu, bunu, həmçinin də çörəyi. Hə, bax, o zaman biz orqanizmimizi yükləmiş olarıq. Ancaq biz necə qidalana bilərik ki, bizim orqanizmimiz sağlam olar və də xəstəliklərdən qurtulmuş olar. O zaman diqqət edin. Bax, bu ayda, məsələn, kim deyib, mən deyirəm ki, təklif edirəm ki sizə, bu ayda oruç tutan insanlar çörəkdən uzaq dursunlar. Ümumiyyətlə çörək yeməsinlər. Hə, deyə bilərsiniz ki, nəyə görə? Axı, bizi çörək tox tutur. Xeyr, bundan öncəki ildə biz təxminən 200-250 insanla oruç tutduq. Sağlam qidalarla. Necə? Səhər-səhər, məsələn, adətən insanlar səhər-səhər ağır yeməyi sevmirlər. Amma bəzi insanlar da var ki, səhər-səhər plov da yiyə bilir, nə bilim, kiftəbozbaş da yiyə bilir, dolma da yiyə bilir. Amma bəzi insanlar var ki, yalnız bir yumurta yiyir, bir xörək qaşığı balı yiyir, bir stəkan çay içir. Bax, bu insanların oruç tutması, gün ərzində gümrah olması daha yaxşı özünü gümrah hiss edir. Nəinki o çörəyi, dolmanı, kiftəbozbaşı, kotleti, ağır-ağır zülallı qidaları yiyən insanlardan çox, yəni yüngül yiyən insanlar daha çox özünü yüngül hiss edirlər. Təklif edirəm ki, bu ayda insanlar çörək yeməsin. Necə? Səhər durun. Əgər duru yemək və quru yemək özünüzə hazırlamışsınızsa, tutalım ki, mərci supu içə bilərsiniz, tutalım ki, bir stəkan çay içə bilərsiniz, yaxud da bir stəkan su, xurma, bir xörək qaşığı bal və iki yumurta çörəksiz yiyə bilərsiniz. Yaxud deyirsinizsə ki, yox, mən iki yumurta ilə dura bilmərəm, digər yanında bir həm quru, həm duru yemək olsun, o zaman bir boş qap mərci şorbası və hər hansı bir quru yemək hazırlaya bilərsiniz. Kotlet hazırlaya bilərsiniz, dolma hazırlaya bilərsiniz. Bax,
Bunu da çörəksiz yeməyi sizə təklif edirəm. Ümumiyyətlə, siz nə cür qidalanırsınız qidalanın, nə yesəniz belə, ət yesəniz belə, çörək yesəniz belə, maksimum 3-4 saatdan sonra sizin orqanizmanızdan həzm olub gedəcək. Ona görə də yaxşı olar ki, sağlam qidalar yeyin. Məsələn, mən 31 gün canlı yayım açıb sağlam qidalar haqqında danışmışam. Bax, o videolara baxıb, bir-bir gündəlik, məsələn, orada səhər nə yiyirsiniz, günorta nə yiyirsiniz, axşam nə yiyirsiniz, hər birini vermişəm. Biz keçən il 200-250 nəfər qadınla oruç tutanda, onlar bu cür istifadə etdi həmin reseplərdən. Səhər yeməyinlə günorta yeməyini yedilər, axşam adilin ayrı yemək yedilər. Hə, istəyirsinizsə ki, axşam da həm duru, həm quru yemək yiyəsiniz. Bəli, istəsəniz mərci şorbası, toyuq şorbası, dana ətindən şorba, göyərti şorbası yiyə bilərsiniz. Quru yeməklərdən də siz nə ürəyiniz çəkirsə, nəfsiniz nə istəyirsə, onu yiyə bilərsiniz. Amma çalışın ki, iki qıda olsun. Yəni, bəzi insanlar görmüşəm ki, həm şorba yiyir, həm quru yemək yiyir, həm tort yiyir, həm şirniyyat yiyir. Yaxşı olar ki, bu ayda istəyirsinizsə ki, orqanizmanız bütün xəstəliklərdən qurtulsun. Ümumiyyətlə, sizi hər hansı bir xəstəliyiniz varsa narahat etməsin, o zaman sizi təklif etdiyim 31 gün canlı yayım açıb sizə təklif etdiyim menyulardan istifadə edin. Məsələn, mən baxıram ki, bəzi insanın şəkər xəstəliyi var, bəzi insanın yüksək qan təzyiqi var, böyrək xəstəliyi var. Bax, o insanlar bizim gündəlik rasionumuzdan istifadə edərsən, yəni mənim 31 gün canlı yayım açıb sizə təklif etdiyim qidalardan yiyərsə, bax, o insanlar bu Ramazan ayını çox yüngül keçirdəcəklər və də əsas, onların yüksək qan təzyiqi varsa, şəkər xəstəliyi varsa, hər hansı bir mədə bağırsaq xəstəliyi varsa, öd, böyrək, başqa bu kimi xəstəlikləri varsa, onlar bu xəstəliklərdən elə bu aydaca yüngüllük tapacaqlar. Və o xəstəliklər onları narahat etməyəcək. Və dostlar, məni narahat eləyən bir şeydir. Bu ayda insanlar sudan yaxşı istifadə etmirlər. Mən sizə bir şey deyim. Əgər bu ayda ümumiyyətlə sudan az içsəniz və bu ayda sudan yaxşı istifadə etməsəniz, düzgün istifadə etməsəniz, ən azı 1 litr, 1 litr yarım, 2 litr su içməsəniz, orqanizmanızda revmatizm problemi, oynaq problemi, mədə turşuluğu, qastrit, 12 barmaq bağırsağın xorası, böyrək, ürək, qaraciyər, ümumiyyətlə hər hansı bir xəstəliyiniz varsa, o xəstəlik qalxacaq. Nəinki, yəni qabaracaq. Ona görə də bu ayda yaxşı olar ki, sudan bol istifadə edin. Hə, desəniz ki, nə vaxt istifadə edək? Biz səhər orucu tuturuq, axşam orucu açırıq, acından ölürük, yemək yeyirik və sonra da şəkər qanda qalxır, biz yatmaq istəyirik. Bax, o zaman sizə deyim ki, nə vaxt içəcəksiniz? Deməli, səhər orucunuzu tutduz, niyyətinizi etdiniz, Allah qəbul eləsin. Axşam orucunuzu bir istəkən suyla, bir xurma ilə açdınız və həmən yemək yemin. Onsuz da sizin bir istəkən su içən kimi adam yemək yemək istəmir. 5 dəqiqə sonra bir istəkən yenə için. Bu dəfə limonlu, ballı için. Bir çay qaşığı limon dökün, bir xörək qaşığı balla için. 5 dəqiqədən sonra bir istəkən yenə için. Bir istəkən yenə. Hər 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqədən bir istəkən su içib, bunu 1 litr, ən azı 1 litr, ən çox 2 litr, 2 litr yarım için.
Mən oruç açandan sonra bir saat, demək olar ki, bir saat ancaq su içirəm. Çünki ürəyim də yemək yemək istəmir. Və istəyirəm ki, orqanizmimdə su tükənməsin. Bəzi insanlar orucu arxalamaq üçün tuturlar. Onlar unutmasın ki, orqanizminizdə suyu az içdiyinizə görə su sıxılır və siz nə axırda görürsünüz ki, 10 kilo çəki atmışsınız. Xeyr, oruçluq ayından sonra sizi inandırım ki, siz yenə də o 10 kilo çəkini qaytaracaqsınız və daha ondan da çox bəlkə kilo artıracaqsınız orqanizm üçün. Ona görə də dostlar, siz yaxşı olar ki, axşam iftar süfrəsində ən azı 1 litr maye için. Bəli, bunun arasında 1 stəkan çay da ola bilər. Bunun arasında 1 stəkan şirə də ola bilər. Nar şirəsi balla qarışıq olar, alma, yerkökü, balqabaq olar, alma, yerkökü, başqa bir tərəvəzlər olar, kahı olar məsələn, cəfəri olar məsələn. Bax, bu qədər. Və bir də nəyə toxunum? Və bir də buna toxunmaq istəyirəm ki, dostlar, mədə elə bir mühitdir ki, siz ora mikroblu hər nə yemək, su içərsinizsə, qəbul edərsinizsə, mədədə elə bir bakteriya var ki, o mədədəki mikroblu məhsulun mikrobunu öldürüb bağırsağa keçirdir. İndi diqqət edin. Əgər siz suyu ayaq üstündə içərsəniz, su mikroblu olarsa, ayaq üstə içdiyiniz su birbaşa 12 bağırsağa keçər və o suyun tərkibində, istər yeməyin tərkibində mikrob varsa, bağırsaqla qanınıza daxil olar və sizi problemlərə gətirib çıxardar. Ona görə elə buradaca heç yəni tibbi terminlərdən, elmi təbabətlə məşğul olan alimlərin sözündən istifadə etmirəm. Elə Məhəmməd sallallahu əleyhi səlamın buyurduğu təklifi isə deyirəm ki, o da suyu oturub içməyi bizdən xahiş edib, bizə məsləhət görüb. Niyə? Çünki oturub içərkən su mədədən keçir. Amma ayaq üstə içərkən su birbaşa 12 bağırsaqdan keçir. 12 barmaq bağırsağından keçir. Və 12 barmaq bağırsağında elə bir mikrob öldürən bakteriya yoxdur. O yalnız mədədədir. Biz suyu, adi Bakının suyunu kratdan götürüb içəliksə, yoldasınız. Siz orucunuzu bilmirsiniz nə ilə açarsınız. Deyirsiniz ki, heç də olmaz. Allah xətrinə elə mən bu çöldən axan su ilə açacağım orucumu. Hə, o zaman oturun, yerə çömbəlin, o orucunuzu açın. Bax, bu qədər dostlar. Əgər oturub suyu içərsənizsə, bəli, sizin mədənizdə, bağırsağınızda yuyular, mədə turşuluğunuz varsa, mədə turşuluğunu yuyub aparar və sizə iroqa, nə bilim, hər hansı bir göynəmə, nə bilim, hər hansı bir yemək yedikdə sizi narahatçılıq verməz. Bax, bu qədər dostlar. Allah hansı niyyətə, nə niyyətə oruç tutmuşsunuzsa, hər birini qəbul etsin. Hələlik.